Çox münasib qiymətə təklif etdiyimiz mebellər indi sizə daha yaxındır. Yenicə istifadəyə verilən Perla mebel salonunda Azərbaycan, Rusiya, Türkiyə və Ukrayna istehsalı olan hər növdə mebel dəstlərini əldə edə bilərsiniz. Perla sizi Şirvan şəhəri Məmmədəmin Rəsulzadə küçəsi 24A ünvanında yerləşən mebel mağazasında keyfiyyətli mebel çeşidlərini münasib, eləcə də yerində kredit şərtləri ilə əldə etməyə çağırır. Burada sizə evinizi gözəlləşdirib, özünüzü xüsusi hiss etməniz, eləcə də dəb və keyfiyyəti eyni anda əldə etməniz üçün birəmin seçimlər təklif edilir. Bir sözlə, Perla Mebel Salonu sizə doğma olan məkanların interyerində hər zaman yanınızdadır. Keyfiyyəti, xarici görünüş, eləcə də münasib qiyməti bir arada arzu edənlər və siz seçim etmək üçün nəyə gözləyirsiniz? Həyatınızı Perla ilə gözəlləşdirməyə tələsin.